Salam, axşam xeyir olsun dostlar. 135.494 kişi olduq. Yolumuza davam edirik. Vaxtımıza qənaət eləyək. Çünki mənim görürəm, bəzən vaxtımız çatmır. Vacib olan mövzuları 1 saat, 2 saat müddətli çatdıraq sizə. Dostlar, bizim dönənki verişimizdən sonra bu Birləşmiş Qablar Qanununun ictimai siyasi həyata əsasologiya tədbiqi ilə bağlı xeyli mən reaksiyalar aldım, müxtəlif fikirlər dostlar mənə yazdılar. Bugün 28 maya hazırlıqla bağlı qonağımız Abid Qafurov olacaq. Birazdan bizim efirə qoşulacaq. Həmin o Birləşmiş Qablar Qanunu ki deyirəm ha. Yəni Azərbaycanda xalqın əhval-ruhiyyəsini qaldırmaq, mübarizə əzmini artırmaq üçün Avropada yaşayan azərbaycanlılar müxtəlif dövlətlərdə yerləşən Azərbaycan Respublikasının səfirliklərinin qarşısında tədbirlər keçirəcək inşallah. Mayani 28-də yaşasın Respublika şüarı ilə rədd olsun heydərizm monarxiyası, anarxiyası və cinayətkar bandası. Bugün bizim verilişin əsas sualı, sorğusu bundan ibarət dostlar. Hansı idarəçilik üsulunu istəyirsiniz? Respublika idarəçilik üsulu yoxsa heydərizm monarxiyası? Sual belədir. Dostlar, Respublika deməli, idarə üsulu bir var parlamentli respublika, var prezidentli respublika. Ümumiyyətlə, respublika idarə üsulunun, idarəçiliyinin monarxiyadan, nə bilim, axlaq xarakterdən, başqa idarəçilik üsullarından fərqi nədədir? Respublika, parlamentli respublika xüsusilə bu nümayəndəliyə əsaslanan idarəçilik üsuludur. Yəni, insanlar aşağıdan öz nümayəndələrini seçilir, göndərir parlamentə. Parlamentli respublika idarəçilik üsulu nümayəndəliyə əsaslanan idarəçilik üsuludur və müxtəlif xalqların adət-ənənəsi, dövlətçilik təcrübəsindən asılı olaraq fərqli cür nəticələr verə bilər və yaxud da xalqların keçdiyi o inkişaf mərhələsində uyğun olaraq dövlətin, xalqın qarşıda duran vəzifələrin həlli baxımından bəzən respublika idarəçiliyindən daha çox prezidentli respublika üsulu, prezident idarəçiliyi belə deyək, tək başına yəni idarəçilik effektli ola bilər. Bizim Azərbaycan üçün dostlar bugün bilirsiniz ki, prezident hər şeyi əvəz eləyir. Məhkəməni də, parlamenti də, bütün dövlət orqanlarının hamısını. İlham Əliyev dədəsinin bostanı kimi idarə edir Azərbaycanı. Ona görə də qərarı siz verməlisiniz ki, siz hansı idarəçi üsulunu xoşlayırsınız, istəyirsiniz? Nümayəndəliyə, yəni seçməyi aşağıdan, aşağıların seçdiyi nümayəndələrə əsaslanan, nümayəndəliyin üstünə əsaslanan idarəçilik, yoxsa tək başına İlham Əliyevin bugün elədi kimi heydərizm monarxiyasını istəyirsiniz? Bəzilərin deyə bilər ki, bu nə sualdır, kimdir heydər monarxiyasını istəyən, heydərizmi? Onu istəyənlər var, inanın mənə. Siz bilirsiniz də, bəzi az görsəklər çıxırlar efirlərə, ekranlara, hətta deputatlar var olan arasında ki, gəlin elə İlham Əliyev ömürlük prezident seçək, dədəsi marı kimi və o vəsiyyət eləsin prezidenti arvadına, arvadı oğluna, oğlu nəvəsinə, belə-belə bula otursunlar İngiltərənin kraliçası kimi, kralı kimi. Onlar başa düşmürlər ki, İngiltərə parlamentinin tarixi 1640-cı ildən hesablanır. 1640-cı ildən burada İngiltərə parlament var. Yığışırlar parlamentə, haqiqi qışqırıq, söhüş dava dalaş, qanun qəbul edirlər. Bizə kimi deyil ki, İlham Əliyev tüfürdü bir dənə imza göndərdi qanun layihəsi parlamentə, onu hamı qəbul edilməz, belə şey yoxdur. Ona görə də hər halda götürgü eləyin, siz verilişimiz boyu o səsləmədə iştirak eləyin. Birazdan Abid Qafurov qoşlar, inşallah biz mövzumuzu başlayarıq, amma bugünkü verilişimiz iki hissədən ibarət olacaq. Birinci hissəni biz tərtər işi ilə bağlı, məhkəmələrdə baş verənlər, onunla əlaqədər məlumat verəcəyik sizə. Ondan sonra da Abid Qafurov qoşlarında 28 may hazırlıqla bağlı danışacaq. Validana qoşulubdur, icazə verin, dəvət edin Valida xanımı, Valida xanım sənə xoş gördük. Salam Qurban bəy, axşamınız xeyir, hər kəsi buradan salamlayıram. Bəli, Qurban bəy,
Bugünləri bilirsiniz ki, fevralın 24-cü ilin fevralın 15-ində inzibati məhkəmə idi. Mən şəhidlə əlaqədar deməli hardasa il yarımdır. Fevralın neçəsində? Fevralın 15-ində idi, saxladılar aprelin 18-ində, bugünkü gün üçün. Ay, sizin rəhmətli elçinin şəhidlik məsələsi? Bəli, Qurban bəy, bilirsiniz ki, deməli sorğu dedilər ki, gərək burada döyüş təminatı olsun yazılsın, məsəl üçün deyirəm. O sorğuya cavabsız yazdınız, sorğunu göndərdik Müdafiə Nazirliyinə, Müdafiə Naziri cavab vermədi, 6 ay bəlkə keçdi üstündən sonra verdik Gəncə İnzibati Məhkəməsinə. Gəncə İnzibati Məhkəməsi də Emin Axundov hakim, yəni o sorğuya cavab aldı, almağını aldı, amma yenə də ki, mən bir aldatıcı mövqe işlətdi orada. Siz yadınızdadır mı, Qurban bəy, dediniz ki, niyə bu səhifə yol verdik? O bana dedi ki, sənə nə lazımdır, bu sorğunun cavabı lazımdır, yoxsa dedim, əlbəttə cavabı. Dedi, onda yaz ki, məhkəməni dayandırılsın, ala bu da düzünü çıxartdı, sorğunun cavabını. Nə əslində düz yazmadı, nə peçət vurmadı, verdi, siz də mənə dedin ki, o biz kağız parçasıdır. Nədir ki, o sən onu qanun lazım idi, o qərar verməli idi. Mən getdim, onu yazan hərbi hissədə komandiri tapdım. Yazdı əsliyinə düzdü və qol çəkdi. Həmin komandir. Yəni onu alandan sonra Qurban bəy axırıncı baş prokurorda hələ o vaxt Qasım Məmmədovla belə tutaqlaşmamışdı. Dedim ki, budur almışam mən artıq sorğunu. Dedi, orada bir bənd var. Deməli, axırda bəyəx sizə göndərdim onu mən o sorğunu. Axırda yazır ki, o döyüş təminatı tapşırığı yerinə yetirirdi. Nəinki Elçin Quliyev, onun bütün tağım, həmin tabur döyüş təminatı tapşırığı yerinə yetirirdi yazıb. Amma axırda bir dənə 8-ci bənddə bunların hamısı bir yerdən idarə olunduğu üçün mən bunu deyirəm. Baxın, yazmışdı ki, Quliyevin ölüm səbəbi və hansısa hərbi vəzifəni icra, bir dəqiqə, hərbi vəzifəni icra etməsi barədə hərbi hissədə məlumat yoxdur. Hansı vəzifəni icra eləməsində yoxdur. Lakin hərbi hissə komandirinin 21.7. ay 2010-cu il tarixli nizami hissə üzrə 206 nömrəli əmrində hansı diaqnoza vəfa etməsi əks etdirilmişdir. Xoşuma əlavə olubdur, nəysə. Deyəcəyim odur ki, yəni ölümün hərbi xidmətin icrası ilə bağlıdır, yoxsa yox. Bu, indi sən bu arayışı almalısan. Qurban bəy, o vaxt mən onu səfərbərliyə verəndə, mən o sənədlər için tökməmişdim. Deyim ki, təhətlərdə öldürülən bütün hərbiçilərin hər birinin 11 min manat sığortası verilibdi. 3 min manat dəfn pulu verilibdi. Və yəni mən heç getməmişdim üstündə, belə maraqlanmamışdım. Bütün uşaqlarına pensiya kəsilib, həmin hərbiçilərin ailələrinə, uşaqlarına pensiya kəsilibdi. Eynilə də, yəni heç mənim ona xəbərim yoxdur, sonradan xəbər tutdum. Elçinin qalan qızına da bunlar gedib kəstirmişdilər. Yəni həl hazırda da o pensiyanı alırlar. Baxın, həmin mən Qurban bəyə göndərmişəm, ölümü, burada yazıb, ölüm hərbi xidmətin vəzifəsi icrası ilə bağlıdır. Mən 3 cür sənəd göstərdim və bu günləri həmin Gəncə İnzibati Məhkəməsində Emin Axundova verdim, onu dedim, üzünü çıxart, əslini qaytar özünə. Çünki artıq mənim heç kəsə itibarım qalmayıbdır. Deməli, onun üzünü çıxartdı, dediyim kimi, ölüm hərbi xidməti vəzifə icrası bağlıdır. Üç cür, üç yerdən, üç komandirin, mən indi vəzifələrini deməyəcəm, Qurban bəy yəqin efirə qoyacaq, peçatı ilə, qolu ilə verilən yəni arayışdır, çıxarışdır. Bugünləri, Qurban bəy, baxın görün, siz hüquqşünasınız, baxın görün, bir dəqiqə, Varda xanım, bunlar biz bir-bir, mən verəcəm efirə, siz hansını deyirsiniz, oradan başlayaq. Bu Fariz Abdullayevinkidir. Bu, deməli, verilibdir 7 may 2018-ci ildə. Bəli. İsmailbəli kəndi, 128 nömrəli əmir, Müdafiə Nazirinin birinci müavini, Silahlı Qüvvələrin Baş Qərargah rəisinin 1 may 2018-ci il tarixli filan nömrəli əmri ilə hərbi xidmət keçmə haqqında əsasnamənin 167-ci maddəsində müvafiq olaraq 2-ci taburun maddi texniki təminat təminat taqımının avtomobil manqasının
sürücüsü, müddətdən artıq həqiqi hərbi xidmət, hərbi qulluqçusu Kiçik Çavuş Quliyev Elçin Mətləboğlu vəfat etdiyi üçün 6 may 2017-ci tarixdən hərbi hissənin şəxsi heyətinin siyahısından çıxarılmış hesab edilsin. Bu verilib ki, 2018-ci 7 mayında 6 may 2017-ci tarixdə 703 nömrəli hərbi hissənin ərazisində baş beynin travmatik ödəmi və böyrək travması alması nəticəsində Tərtər rayonu Şıxar qəsəbəsindən vəfat etmişdir. Ölüm səbəbi deməli baş beyninə travmatik ödəmi, böyrək travması və s. Ölüm hərbi xidməti vəzifəsinin icrası ilə bağlıdır. Arayışda yazılıb, ölüm hərbi xidməti vəzifələrinin icrası ilə bağlıdır. 7 may 2017-ci tarixdə Tərtər rayonu Qapalı kənd qəbirstanlığında dəfn olunub, həyat yoldaşı Quliyeva Nərgiz Vəliyyəddin qızı, 90-cı təvəllüdlü, ailəsinin ünvanı Tərtər rayonu Qapalı kəndi. Sənədləri qeydiyyat üçün səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Tərtər rayonu şöbəsinə göndərilsin. Əsas müdafiə nazirinin birinci vəmini əmrinin çıxarış. Dostlar, deməli, məsələ nədir? Burada ölüm hərbi xidmət vəzifələrinin icrası ilə bağlıdır yazılması şəhidli statusun verilməsi üçün kifayət deyil. Bunlar bir qanun qəbul ediblər. Səhv eləmirəmsə, hərbi xidmət keçmə haqqı əsasnaməyə əlavə var. 13-cü əlavədir, nədir? Onun bir 4-cü maddəsi var. Sonra mən bunu tapıb bütün o qanunverici sizə təqdim edəcəm. Yadımda qalanlar deyirəm. Orada yazılıbdır ki, statusun verilməsi üçün ya hərbi hissənin verdiyi araçda ya da məhkəmə qaydasında, məhkəmə qətnaməsində yazılmalıdır ki, ya döyüş təminatı tapşırığının icrası zamanı ya da döyüş tapşırığının icrası zamanı ölübdür, həllak olubdur və s. Deməli, burada görürsünüz, verilən bu araçdan aydın olur ki, rəhmətli Yelçin texniki təminat taqımının avtomobil mangasında sürücü işləyib. Təminatın, hərbi təminatın bir neçə növü var, onun bir növdə məhz maddi texniki təminat. Biri mühafizə təminatıdır, biri radio, nə bilim, elektron belə təminatdır, biri təlim, tərbiyə, siyasi işlərinin bağlı təlimatdır. Bunlar hamısı bu təminatların ayrı-ayrı növləridir. Elçin rəhmətli verilən araçdan aydın olur ki, məhz texniki təminat taqımında xidmət edibdir. Amma o həlak olanda döyüş təminatı tapşığının icrası zamanı mı ölüb, yoxsa oğurluq eləndə ölüb, yoxsa məzuniyyətə gedibdir, Bakı şəhərində gedib restoranda yeyib içəndə bıçaqlaşıb, kimlənsələ oturuq eləyib, bir böldürüblər. Səbəb budur, fərq budur. İkinci arayışı gəlin baxaq, görək, bu da ikinci arayış, bu da 7 may 2018-ci il nizami hissə üzrə. Bu həmin arayışın təkrarıdır, belə göndərmişsiniz, Validə xanım. Qurban bəy, kim veriblər? Orada, baxın, aşağıda biri varmış, Şüvi Mehdixanov. Bu başqa arayışı. Fariz Abdullayev. Deməli, yenə həmin əmrdə, oxşar bir əmrdə 7 may 2018-ci ilə verilib. Burada da yazır ki, ölüm hərbi xidmət vəzifəsinin icrası ilə bağlıdır. Harada dəfn olunub. Buna kimi imzalayıb, bir baxın dostlar. Faciəmiz bundadır. Öldürən adam Teymur Məmmədov arayışa qol çəkir. Kim, harada, adam özü öldürüb. Bu Teymur Məmmədov döyə-döyə besapı ilə elçini öldürübdür. Arayışa qol çəkib. Üçüncü sənət. Bu arayışı baxa görə. Bu arayış verilib 2018-ci ildə 15 avqusta verilir 1964-cü il təvəllüdlü Quliyev Mətləb İsa oğlunun onu ötürü ki, həqiqətən onun mərhum oğlu Quliyev Elçin Mətləb oğlu Azərbaycan Respublikası Silahlı Qüvvələrinin tərkibində 4 may 2014-cü tarixdən 5 may 2017-ci tarixədək hərbi xidmət etmişdir. Hərbi xidmət keçmə haqqının əsasnamənin 167-ci maddəsində müfaviq olaraq 6 may 2017-ci tarixdə baş beynin travmatik ödəmi və böyrək travması alması nəticəsində Tərtər rayonu Şıxar qəsəbəsində vəfat etmişdir. Ölüm hərbi xidmətin vəzifələrinin icrası ilə bağlıdır. 6 may 2017-ci tarixdə
Azərbaycan ordusunun şəxsi heyətinin siyasından çıxarılmış hesab edilmişdir. Burada da yenə görürsüz, hərbi xidmətlə bağlıdır deyilsə də ölümü, amma döyüş təminatı tapışlığının icrası ilə icrası zamanı dünyasını dəyişmiş deyə ifadə yoxdur. Ona görə də status verilmir ona. Düşmür daha doğrusu. Qanunla. Qanun tələb edir ki, bir də belə yazılmalıdır. İndi belə yazılması üçün Vahidə xanım çox müraciət elədi, cavab vermədilər. Axırda mən bir sorğu tərtib elədim, suallar. Bu suallara cavab verin, aydın olacaq da kim, harada, niyə ölüb. Və bizim verdiyimiz sorğuya uzun müddət cavab verilmədi. Məcbur qaldıq, müraciət elədiyim məhkəməyə və məhkəmə vasitəsilə əldə edilən bu sorğuya cavabı baxın, yürür, nə cavab veriblər sorğumuza. Deməli, Gəncə Şəhər Məhkəməsindən göndəriblər Gəncə İnzibati Məhkəməsinin hakimi cənab Emin Axındova. Sizin 1 may 2023-cü il tarixli sərəncamınıza cavab olaraq bildirirəm ki, tərəfinizə ünvanlanmış sorğuya hərbi hissədə baxılmışdır. Tərəfinizə, tərəfimizə yəqin yazılmalıdır və nəticələri aşağıdakı kimidir. Gəlin görək elə, Müdafiə Naziri nə yazır? 1. Quliyev Elsin Mətləb oğlu öldüyü vaxt 703 nömrəli hərbi hissədə xidmət edirdi. Sualları mən özüm elə qoymuşam ki, cavablar da mütləq verilməlidir. 2. Elçin Quliyev 6 may 2017-ci tarixdə vəfat etdiyi tarixdə xidmət etdiyi hərbi hissə ön cəbhə hesab edilirdi. Adam əgər ön cəbhədədirsə, dostlar, bu ya döyüş aparır, döyüş tapşırığını icra eləyir, ya da döyüş təminatı tapşırığını icra eləyir. Fərq eləməz. Ölüm səbəbinə asılı olmayaraq, orada o ön cəbhədə ölən hər bir adam şəhiddir. 3. Quliyevin xidmət keçdiyi hərbi hissənin hansı vəzifələri icra etməsi barədə sorğunun cavablanması Azərbaycan Respublikasının dövlət sirri haqqında qanuna zidd olduğu üçün cavablandırılması mümkün deyil. Təbii ki, bu cavab, bu bənd tamamilə qanunsuzdur. Məhkəmə üçün heç bir sirri ola bilməz. Nə sirbazlıqdır? Dövlət sirri zədi nədir? Dövlət sirri. Qalbisən 17-ci ildəki vəziyyət çoxdan dəyişib. Çoxdan. Ötən müharibə soru verilmənilər məqlubu tükədi, qutadı, getdi. Nə sirbazlıqdır? 4. Quliyev vəfat etdiyi tarixdə 2-ci taborun, bir baxın 4-cü cavaba, 2-ci taborun maddi texniki təminat taqımının avtomobil manqasının sürücüsü vəzifəsində xidmət edirdi. Qoşmaya əlavə olunmuş əmirdən çıxarışda əks olunmuşdur. Bəyək oxudum əmri mən sizə. 5. Quliyev vəfat etdiyi vaxt tarixdə onun xidmət etdiyi taqım tam şəkildə döyüş təminatı üzrə tapışlıqları icrasına cəlb edilmişdir. Əziz vətənlər, bu 5-ci cavab ki var, bənd. Bu kifayətdir ki, Elçin Quliyevə şəhidli status verilsin. Bir də oxurum, baxın. Elçin Quliyev vəfat etdiyi tarixdə onun xidmət etdiyi taqım tam tərkibdə, yəni o da daxil olmaqla döyüş təminatı üzrə tapışıqları icrasına cəlb edilmişdir. 6. Quliyevin xidmət keçdiyi hərbi hissənin hansı döyüş təminatı tapışıqlarını icra etməsi barədə sorğunun cavablanması Azərbaycan Respublikasının dövlət sirri haqqında qanuna zidd olduğu üçün cavablandırılması mümkün deyil. Hətta baxın, elçinin tapışıq, o icra etdiyi tapışıq var, bu dövlət sirridir, bunu danışmaq olmaz, demək olmaz. Hətta məhkəməyə də. Amma adam hələ də şəhidli statusu almayıb. 7. Quliyev vəfat etdiyi tarixdə xidmət etdiyi sürücü vəzifəsinin spesifikasında xas olan xidmət etdiyi taborun təminatının təşkili üzrə tapışıqları yerinə yetirməli idi. Bəli, bu qanun elədir. 8. Quliyevin ölüm səbəbi və hansısa hərbi vəzifəni icra etməsi barədə hərbi hissədə məlumat yoxdur. Bu 8-ci cavab ki var, bənd var, dostlar. Deyək, Quliyevin ölüm səbəbi və hansısa hərbi hissənin vəzifəni icra etməsi barədə. Başa düşmədim. Yuxarıda yazıbdır ki, bu adam xidmət edir filan taqımda, o taqım da bütövlükdə, tam tərkibdə döyüş təminat tapışıqının icrası ilə məşğuldur. Ölümün səbəbi isə heç bir mənası yoxdur. Şəhid statusunun alınması üçün ölümün səbəbi yox.
ölümün şəraiti vacibdir. Yəni hansı şəraitdə ölüb? Vətənin müdafiəsi zamanı ölüb. Səbəbin burada heç bir aidiyyəti yoxdur. Onu qonşu burada öldürdü, daş düşdü öldü başından, yarğandan düşdü, ya nəsə oldu öldü. Dəxil ölüm səbəbi bu konstitusiya məhkəməsinin qərarıdır. Konstitusiya məhkəməsinin qərarı 2008-də qəbul olundu ki, ölüm səbəbindən asılı olmayaraq döyüş təminatı tapşırığını, daha doğrusu belədir, Azərbaycan Respublikasının suverenliyini, sərhəd bütövlüyünü, toxunulmazlığının müdafiəsi zamanı həlak olan, ölən hər bir adam şəhid sayılır. Mən başa düşmədim. Ön cəhfə, döyüş təminatı tapşırığı, sürücü, bu adam nəyə qorulmuş ki? Əgər Azərbaycanın suverenliyini qorumurdusa, Azərbaycanın sərhədlərinin toxunulmazlığını qorumurdusa, bəs nəyi qoruyurdu? Hikmət Həsənovun uşaqbazlarını? Yox, vətəni qoruyurdu. Onun yerdə ölüm səbəbindən asılı olmayaraq xidmət verilməlidir. Amma verilmir niyə? Buyurun, Valide xanım, nə deyir məhkəmə? Niyə vermirlər ki? Qurban bəy, bax orada yazmışdı ki, ölüm səbəbi. Onda mən bəyəq oxuduğumuz arayışı sənətlər içində olmuşdu, baxmamışdı. Deməli, orada yazır ki, ölüm hərbi xidməti vəzifə icrası ilə bağlıdır. Burada belə yazır. Bu lazım idi, bu cümlə lazım idi onun. Ölüm xidməti, mənə demişdi ki, səfərbərlikdə. Ölümü, nə bilək, indi evdə ölübdü, harada xidməti vəzifə icrası ilə bağlıdır, yoxsa yox. Bax, o cümlə lazımdır bizə. Yox, yox. O cümlədə burada 3 dənə arayışda var. Ölüm... O cümlə lazım deyil. Mən sizə neçə gündür deyirəm bax bunu. O cümlə o cümlə hamının hərbi xidmətdə öləndə hamıya yazırlar ki, hərbi xidmətlərinin vəzifələrinin icrası ilə bağlıdır ölümü. Amma çoxuna şəhət verilmir. Şəhət statusunun alınması üçün mütləq araqda dediyim ki, 5-ci bənddə yazılan yazılmalıdır ki, döyüş təminatının tapşırığının icrası zamanı ölmüşdür. Qanun da, qayda da belədir. Qurban bəy, onlar da bana məna üçün, onlar hansısa bir şey indi görə, indi nə fikirləşib tapacaqlar? Əllərinin altında bütün sənəd, istədikləri sənəd artıq var əlinin altında. O soruğu da o cavablandırılıbdır. Bəli. Bu 5-ci bət var, baxın. Quliyev vəfat etdiyi tarixdə onun xidmət etdiyi taqım tam şəkildə döyüş təminatı üzrə tapşırıqların icrasına cəlb edilmişdir. Bu araşı ümumi veribdir Müdafiə Nazirliyi. İndi hərbi hissənin komandiri araş verməlidir ki, konkret olaraq Elçin Əliçi Quliyev məhz döyüş təminatı tapşırığı icrası zamanı öldürülmüşdür. Kim tərəfindən öldürülür, bunun önəmi yoxdur. Ölübdür. Kim, niyə ölüb, onun fərqi yoxdur. Qayda qanun belədir. O söz yazılmadıqsa ixtisas verilməyəcək. Ona görə də biz məhkəmə müraciət eləmişik ki, ay məhkəmə, mənim övladımı döyüb öldürüblər filan hərbi xidmət zamanı. Bu araşın verilməsi vəzifəsini qoyun hərbi hissənin üzərinə. Ərzəniz ərzə altdadır mı? Qurban bəy, ərzə dedi ki, sorğu göndərmişəm baş prokurorada, müdafiə nazirinə də. Arxivdən çıxartsın, bu sənəti deyir, onlar özləri mal verməlidir. Mən dedim, bu sənətdə axı var hamısı, həm sorğu da, həm nə istəyir, prokurorluğun nə işi var burada? Bilmirəm, Qurban bəy, onun bəraət kağızı, hər şeyi də vermişəm ona. Bax, o bəraət kağızını da vermişəm, sorğunu da, bu sizin arayışları da, yəni hamısını da vermişəm. Yox, ərzə əlimin altında deyil, Qurban bəy. Ərzə deyil əlimin altında. Deyir ki, Qurban bəy, arxiv araşdırsınlar, görsünlər. Bunu deyirsə, hərbi hissə komandiri verir. Deyirəm, yaxşı, hərbi hissə komandiri o arxiv 703-ün arxivindən çıxarıb veriləcək də bu sənədi. Bu sənədi mahkum veribdir. Həmin 703-ün komandiri verib də bu sənədi. Baxın, komandir Temur Məmmədovuncudur. Üç nəfər də ayrı-ayrılır. Da mayor, şəxsi heyətin sotda bölməsinin rəisi mayor Müşrik Mehdixanov, birin bu veribdir. Birisi Mehdixanov. Yəni, üç komandir ayrı-ayrılıqda qoydum bu tərəfə deyəsən. Eyni şeyi yazıb veribdir.
Deyir, indi onu Müdafiə Nazirliyi arxivdən tapıb verməlidir ki, bunun ölüm səbəbi nədir? Dedim, axı, ölüm səbəbinin önəmi yoxdur. Bəli, amma Qurban bəy, onlar nəsə bir məna tapırlar ləngitmək üçün. Baxaq görək haradan. Siz nə hakim yerində, nə prokuror yerində, heç kəs öz işinə məşğul deyil. Dostlar, diqqətlə fikir verin. Şəhid adının əbədiləşdirilməsi və şəhid ailələrinə edilən güzəştlərin tədbiqi qaydalarının təsdiq olması haqqında Azərbaycan Respublikası Nazirlər Kabinetinin qərarı. Bayda xanım, diqqətlə qurağısın. Nazirlər Kabineti qərarı alır. Deməli, bu qərar 15 yanvar 94-cü ildə qəbul olunub. Baş nazir Sürət Sönübun imzalamışdı o vaxtı. Deməli, ondan sonra bunun əsasında Nazirlər Kabineti 15 yanvar tarixli 10 saylı bu qərarla təsdiqlənmiş və bu qaydalar ki, var, bu qaydaları qəbul edib. Şəhid adının əbədiləşdirilməsi və şəhid ailələrinə edilən güzəştlərin tədbiqi qaydaları. Statusu verilməsi üçün, şəhid statusu verilməsi üçün gedirik. Dördüncü burada bölüm var. Diqqətən hamı qulağı asın ki, hər birimizə lazım olacaq bu günlərin mövcunu bu. Şəhid və şəhid ailəsi statusu verilməsi 4.1 nöqtə. Şəhid və şəhid ailəsi statusu verilməsi məsələsində maraqlı şəxsi müraciəti və dövlət orqanlarının və müvafiq hərbistanın vəsadəti ilə baxılır. Şəxsin şəhid hesab edilməsi, ölüm haqqında şəhadətnamə, məhkəmə qətnaməsi, hərbi hissənin arayışı əsasında təsdiq olunur. Şəxsin şəhid hesab edilməsi üçün ölüm haqqında şəhadətnamə, ya məhkəmə qətnaməsi olmalıdır da hərbi hissənin arayışı əsasında. Hərbi hissənin arayışında Azərbaycan Respublikasının 1994-cü il 23 sentyabr tarixli 886 nömrəli qanunu ilə təsdiq edilmiş Azərbaycan Respublikası Silahlı Qüvvələrinin qarnizon və qaravul xidmətlərinin nizamnaməsinin 16 saylı əlavəsinin 1.4.2 maddəsində göstərilən məlumatlar əks edilir. Hərbi hissənin arayışında, diqqətə fikir verin buna. Hərbi hissə arayış verəndə ki, bu adam ölüb, deyir ki, şəhid statusunun verilməsi üçün mütləq o 16 saylı əlavə var ha. O əlavənin 1.4.2 maddəsində göstərilən məlumatlar əks etdirilir. Şəhid ailəsi statusu gizir və zabit heyət üsul və s. və s. kim kimi verir? Bu bəllidir. İndi gəlin bir yedəsində axtarış edək görür hələ. Bu 16-cı dəyişiklik var ha. Baxın bir dəqiqə. Deməli, 16 saylı əlavəsi. Baba, bu gördünüz. Bu əlavəni biz tapmalıyıq ki, bu əlavədə görə nə var? Bir dəqiqəndə tapacaq bunu sizlə. Aha. Baxın, 23 sentyabr 94-cü tarixdə Heydər Əliyevin imzaladığı sənədlə bu nizamnamə qəbul olunub. Bu nizamnaməyə bir 16 saylı əlavə var. Səhv edəmək, o dəfnlə bağlı idi. Dəfn qaydaların müəyyənləşdirilməsi idi, nə idi, belə bir şeydi o əlavə. 2 saylı əlavə, məxud 4 saylı əlavə. Aha, gedək yavaş-yavaş o 13 saylı əlavəni tapaq. Görək 13 saylı əlavə nədir? Yeddi saylı əlavə. Yox, deyəsən, çox getdi. Aha. Deyəsən, bu tapmışıqlı olmalı. Görə hələ. Aha.
Diqqətlə fikir verin dostlar. Aha, tapdıq. Hamı diqqətlə qulaq assın. Azərbaycan Respublikası Silahlı Qüvvələrinin qarınzon və qaraoğul xidmətləri nizamlamasına edilən 16 sayılı əlavə. Niyə biz bu əlavəni axtarırıq? Ona görə ki, Nazirlər Kabineti bu qərarında yazır ki, hərbi hissənin arayışında məhz o 16 sayılı əlavənin hansı bəndidir? Baxın, 1.4.2-ci maddəsində göstərilən məlumatlar əks etdirilməlidir. Gəlin gedək görək də 1.4.2-də nə deyir? Baba, həmin əlavəni tapdıq. Dur, mən bunun üçün gözünüzün qabağında araşdırıram, gəlsən vətənlər. Həm elə biləsiniz ki, qanunlu qaydalara necə araşdırmaq, axtarmaq lazımdır və necə istifadə eləmək lazımdır. Deməli, gəlirik, 1-2 desə olmuşdu, 1-4.2 düzdür mü? Gəlir 1.4.1-i tapdı, 1.4 budur. Aşağıdakı hallarda vəfat etmiş, həlak olmuş hərbi qulluqçular və toplanışda çağırılmış hərbi vəzifəlilər onların valideynlərinin, yaxın qohumlarının və ya qanun nümayəndələrinin müvafiq icra hakimiyyəti orqanına müraciət əsasında şəhidlər xiyabanına dəfn edilirlər. Bir dəqiqə yaddan çıxdı. Bu əlavənin adı nədir dostlar? Dəfn mərasiminin təşkili və keçirilməsi qaydaları. Baxın, 16-cı əlavə, bunların tarixini yada saxlayın, adını yada saxlayın. Dəfn mərasiminin təşkili və keçirilməsi qaydaları. Nazirlər Kabineti sonradan şəhid statusunun verilməsi ilə bağlı o qaydaları müəyyənləşdirəndə göndəriş edir bura, yollama eləyir. Deyir ki, hərbi hissənin arayışında bu 16-cı əlavənin 1.4.2-ci maddəsindəki məlumatlar əksini tapmalıdır. Əksini tapmasa statusu verilə bilməz. Gəlir 16 sayılı əlavəyə, adı belədir. Dəfn mərasiminin təşkili və keçirilməsi qaydaları. Yadda qaldı mı? İndi gəlir 1.4-də. Aşağıdakı hallarda vəfat etmiş, hərbi olmuş hərbi qulluqçular şəhidlər xiyabanına dəfn edirlər. 1.1. Hərbi qulluqçuya və toplanışa çağırılmış hərbi vəzifəliyə şəhid adının əbədiləşdirilməsi və şəhid ailələrinə edilən güzəştlər haqqında Azərbaycan qanununa uyğun olaraq şəhid adı verildikdən sonra bu adam şəhidlər xiyabanında dəfn edilməlidir. 1-4-2. Hamı diqqətən bura baxsın, xahiş edirəm. Baxın, görün. Status almaq üçün nə yazılmalıdır arayışda? Hərbi xidməti icrası zamanı mı ölmüşdü, yoxsa nə yazılmalıdır ki, status verilsin? Həlak olmuş hərbi qulluqçunun və toplanışa çağırılmış hərbi vəzifəlinin şəhid hesab edilməsi müvafiq hərbi hissənin arayışı ilə təsdiq edildikdə müvafiq hərbi hissələrinin arayışında hərbi qulluqçunun və toplanışa çağırılmış hərbi vəzifəlinin Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda aparılan hərbi əməliyyatlar zamanı, habelə, atəşkəs dövründə, bizə bundan sonrası lazımdır, atəşkəs dövründə döyüş şəraitində olan hərbi hissələrdə ön zəfədir. Elçinin xidmət etdiyi ön zəfədir. Ha belə atəşkəs dövründə döyüş şəraitində olan hərbi hissələrdə döyüş tapşırığının və ya döyüş təminatı tapşırığı ilə bağlı tapşırıqları yerinə yetirilməsi, yaxud dövlət sərhədinin mühafizəsi üzrə xidməti vəzifələrin icrası zamanı həlak olması faktı öz əksin tapmalıdır. Yalnız onunla verilir. Hərbi xidmət döyüşən yox. Bunu mən nəsə dedim axı, bax, 5 ildir mən bunu deyirəm, 10 ildir mən bunu deyirəm. Bunu başa düşmək üçün mən xüsusi ağır savad lazım deyil ki. Hamı gedir hərbi xidmətə, hamı ölündür hərbi xidmətin icrası ilə bağlı ölübdür. Amma buna status verilmir, şəhid düşmür ona. Misal üçün, Biləzərdə mən xidmət edirəm və yaxud da idman rotası deyilir, məşhur çoxlu pul verirlər, xidmət edirlər orada. Gedirəm orada, yıxılıb ölürəm. Mən hərbi xidmətimin icrası zamanı öldüm, amma mən şəhid deyiləm. Mənim şəhid olmağım üçün mütləq və mütləq göstərdiyim bu 16 sayılı əlavənin 1.4.2-ci maddəsində
yazılan sözlər ora yazılmalıdır ki, Elçin Quliyev döyüş təmiratı tapşırığının icrası zamanı ölmüşdür. İndi sual yaranır. Elçin Quliyev harda ölübdür, niyə ölübdür? Elçin Quliyevlə bərabər həmin o ön cəbhədə olan uşaqlara ki, tərtədə işləndə və öldürürdülər, onlar harda ölüblər? Hansı şəraitdə ölüblər, əzəm vətənlər? Onlar hamısı vətənin məhz müdafiəsi zamanı. Yəni, məhz Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda aparılan döyüş təminatı tapşırıqlarının icrası zamanı öldürülüblər. Ölüm səbəbinin burada heç bir uzadı yoxdur. Bunu deyir, yoxuyuruq, Konstitusiya Məhkəməsi var qərarı, var. Qanun var, var. Nazirlər Kabinetinin qərarı var. Kör gözdən açdılar, görsünlər burada. Bunu mən yazmamışam, bunu qanun yazır. Bu adamlar əgər, dostlar, mən demişəm deyəsən bir dəfə, bizim şəxsən kəndimizdə, Cəhər kəndində, buradan da kənd cəmatını sallamlayıram, kənd deyəndə inciməsin, indi qəsəbə o bizim kəndimiz. Qəsəbə cəmatını sallamlayıram. Bizim kənddən 2008-ci ildə Ordubadda bir uşağımız şəhid olmuşdu. Deməli, Ordubadda soyuq deyilən dağ zirvəsi var, ermənilərlə bir-birini görürlər orada. Orada xidmət edir. Xidmətin qutarandan sonra silahlarını təhvil verirlər. Dağ cığırı ilə neçə kilometr yendirmədilər aşağıya ki, orada mindirsinlər maşını, aparsınlar daimi dislokasiyanı Zulfa rayonuna. Deyətən fikir verin, Ordubad, Zulfa. Ordubadın həmin o böyük soyuq, kiçik soyuq deyilən ərazilər ki var, yerlər ki var, səngərlər var. Post deyətdə olaraq. O ön cəhbə sayılır. Bizim Müdafiə Nazirliyinin əmrinə sayılır. Ora ön cəhbə sayılır. Kim orada xidmət edirsə, döyüş təminatının tapşırığının icrasındadır o. Deməli, orada durur səngərdə, bütün günü gördüyü də sərhədimiz ki, erməbdən keçməsin bu tərəfə. Bu döyüş təminatı hansı növdür? Döyüş təminatının mühafizə növü deyirlər buna. Döyüş təminatının mühafizə növündə. Validə xanımın oğlu Elçin döyüş təminatı tapşırığın texniki təminat növündə xidmət eləyib. Su daşıyıb, nə bilim, torpaq daşıyıb, bilməm, silah daşıyıb. Özdə bilərlər. Adam sürücü olur, nəsə daşıdırırlar buna. Adam daşıyır, fərqi yoxdur. Bizim o kəndimiz necə olmuşdu? Dağdan yenəndə aşağı, təhvil verib, silahı təhvil verib, gəlir. Yolda bunu avqustların 8-i olur. Ordubad, dağ yeri, hava içdi, uşaqlar yorğun-yorğun, komandir bula qovalayır. Hətta məhkəmədə araşdırma zamanı müəyyən oldu ki, uşaq yolda durur bir dəfə, deyir ki, mənim ürəyim nəsli narahatdır, gedə bilmirəm. Komandir deyir, yoxu, deyənmək olmaz, yeməliyə aşağıya, maşın bizi gözləyir. Uşağın ürəyə partı yolda ölür. Gətirirlər uşağı bizim kətdə, dəfn eləyəndə şəhid kimi dəfn eləyirlər. Bu, bunların həyasızlığı da, dostu, bilərsiniz. Bu, heydərizmin ən böyük həyasızlığı budur. Yəni, cəmaat narazı qalmasın ölü sahibləri. Görə, bu şəhiddir, bunu şəhid kimi dəfn eləyirlər. Belə xətir, hörmən, icra hakim gəlir, komandirlər gəlir, yayılma təşizat. Vətəndaş fikirləşir ki, ana da da, belə də uşağımızı göndərdi vətənə qorumağa, Allah ona şəhidliyi yazdı. Bundan narahat olmaq olmaz ki, düz uşaq etkisi böyük şeydir, amma şəhiddir bu. Allahın ən üstə məqamındadır bu. Üstündə bir az keçir, adam gedir, üstad son mod eləyir, yoxsa uşağa şəhəsat düşmür. Bak, niyə? Bu, filan yerdə ölübdür. Mən əzsən vətənlər, o işi bilmədim, 2 ilə 3 il davam elədi. Naxçıvan Ali Məhkəməsinin 2 dəfə qərarını Ali Məhkəmə, Azərbaycan Ali Məhkəməsi ləğv elədi, dala qaytardı ki, adamlar, heyvanlar, burada qanunva qayda var. Təsəvvür edin ki, Naxçıvanda məhkəmədə rəsmi şeyə yazıb, məhkəmənin qərarında belə bir cümlə yazmışdı ki, hakim. Qanunda yazılıbdı ki, şəhid statusu almaq üçün adam vəfat eləməlidir, nətər? Həlak olmalıdır, həlak olmalıdır. Bu, ölübdür. Buna şey düşmür. Şəhər sonra düşmür. Mən adamı qastana bilmədim ki, hakim ne diyor? Həlak olmaq, ölmək, bunlar hamısı eyni mənalıdır. İşte belə işte, bu qanun verici bunu sadəcə olaraq bəzən təkrarlıq olmasın deyə, dil zənginliyi olsun deyə
işlədirlər bəzən, həlak oldu, öldü, dünyasının nəşdi və s. Dedi, yox, yazıb şey, burada məhkəmənin qətləməsində yazıb. Bu, Naxçıvanda işləyən bu hakim, bu nəyə hakim etmək mümkündürsə. Ora yazıbdı ki, burada yazılıb ki, öldü. Buna şəhət statusu verilmək üçün bu həlak olmalıydı. Mən getdim Osman Sarıvəllinin əsərindən bir hissəni gətirdim, bunu abzas kimi oxudum ki, yazıb ki, Frankəz atın o qədər çapdı ki, at həlak oldu. Dedim ki, at indi milli qəhrəmandır, şəhiddir ya, eşşək oğlu eşşək. Sən hakimsən ya, dana başlarsan. Bu nə sözdür, deyə həlak oldu. Yaz, bu nə qədər qalır ha o? Mənim əlimdə amı saxlayırım o məhkəmə qərarları, bu tarixdirlər. Günlərin bir gün bu bədə kitablar yazılmalıdır ki, Azərbaycan necə idarə olunur? Axıda Ali Məhkəmə son qərarını verdi ki, buna status verilməlidir. Niyə? Çünki xidmət yerindən daimi dislokasiya yerləşmə yerinə gedəndə və gələndə xidmətdə olma sayılır. O xidmətin adı nədir? Döyüş təminatının tapşırığıdır. Bunu avtomatik status üçün. Ha, bu qanun verir bunu. Mənim üçün maraqlı birisi nədir? Nədən bu adamlar bəzən əlilliyi olmayana əlillik verirlər? Əlilliyi olanın əlilliyini kəsirlər. Nədən bəzən döyüşünü görməyən, atəş səsi eşitməyən, ermənin üçün görməyən adama şəhid statusu, milli qəhrəman verirlər? Amma əsl döyüşçüyə əsl şəhidə status verməyən nədən? Niyə? Yalnız düşmən binamız işidir. Bu düşmən adamın işidir. Ola bilməz ki, sən Azərbaycanlı olasan, hakim olasan. Gözün eşşək oğlu eşşək görə-görə ki, bu adam bütün dünya bilir artıq. Bütün dünya bilir ki, valide ananın oğlu Elçin Quliyevi və onunla bərabər öldürülən bizim bütün balalarımızı məhz Azərbaycan dövlətini qoruduqları üçün, döyüş ön cəhbədə xidmət etdikləri üçün və məhz döyüş tapışığını və ya döyüş təminatı tapışlığını izra etdikləri zaman öldürülüblər. Bunu bütün dünya bilir. Azərbaycanda sən demək Gəncədə bir eşşək var, hakim qoyublar onu. O eşşək uzun qulaq, o bilmir bunu. Deyə mən sorğu verməliyəm hələ. Mən deyə sorğu verməliyəm. Halbuki Müdafiə Nazirliyini mən oxudum sizə. Ya göndərdi o 8 bəti arayış var ha. Ən sonuncuda ölümün səbəbin ya deyir. İndi bir daha mən sizə göstərirəm. Çox xahiş edirəm hamınız. Diqqətlə baxın ekrana. Görün 1.42-də ölümün səbəbi sözü varmı? Mən bu deməkdən yoruldum bu qanmaz eşşəklərə. Başa düşən yoxdur. Akilər, yadır ki, Azərbaycan Respublikasının ərazi bütövlüyü uğruna aparılan hərbi əməliyyatlar zamanı, ha belə, atəşkəs dövründə döyüş şəraitində olan, döyüş şəraiti olan hərbi hissələrdə döyüş tapşırığının və ya döyüş təminatı ilə bağlı tapşırıqların yerinə yetirilməsi zamanı yaxud dövlət sərhədinin mühafizəsi üzrə xidməti vəzifə icrası zamanı həlak olması faktı öz əksində tapmalıdır. Bu həlak olma sözü var ha. Naxçıvan o Danabaş hakim ilişmişdi bu sözdə ki, yox, burada yazır həlak olması. Sənin verdiyin araçda yazıb ölübdür. Burada əzizən vətənlər, görürsünüz, ölüm səbəbi yoxdur ki, adam ürək çatışmazdan öləndə buna verirlər şəhid. Buna nəmin başda daş düşəndə, ya nə olur? Yox, bunlar hamısı şəhiddir. Niyə? Çünki bunlar hamısı Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda döyüş təminatı tapşırığının icrası zamanı tutub qolunlar aparıb öldürüblər bunu. Akilər. Bu şəhid deyil, nədir bu? Qanun budur, qayda budur. Amma niyə ölkədə bu şeylər baş verir? Abid Qafurov yəqin ki, bu arada danışacaq bir azdan. Qismət kişi, Valide xanım, buyurun, nə sözü var, buyurun. Qurban bəy, öz də birbaşa bir çoxlarını evdən aparırlar. Birbaşa elçini su maşının üstündən aparırlar, yox. Maşın üzərində bax, əmsinin, nənəsinin ertimin yanında çörək yeyir, çay stolda qalıbdır. Su maşını gəlib yağında dəyişdirməliymişlər. Ki, onu da ağırdır, deyir, hərbiçi yoldaşları gəlməliymiş. Əmrisindən xaricdən maşın düzəltdiyi yerdə çörək yiyib, bir siyət çayçan, oradan maşının üstündən oğruyub aparlar. Yaxşı, indi mən buradan da sual verim. Valide xanım, bir dəqiqə, siz mənlə danışanda cəmaat eləyəm ki, sadəcə öz oğlunuzdan bağlı danışırsınız. Mehman Hüseyin o hardan aparıblar işgəncə yerinə? Mehman Hüseyin də ön cəfədə, qurban və birbaşa siz dediyiniz kimi, o göz-gözə səhərdə, yəni orada xidməti səngərdə dururdu, amma
evə boş, uşaqların əksəriyyətini evə boş danışmışlar, evdən götürüb gəliblər. Mehman Hüseynovu evdən götürüb gəliblər. Elçini haradan aparıblar? Elçinin su maşını bizim kənddə idi də onların. Elçini demirəm, o ağa evdən, oğlan adı, Ağazadə. Elxan Ağazadəni evdən evə boşluyurlar. O günləri Ramil Ağayev danışdı, Qurban bəy deyir, hamını boşladılar, fəal o, döyüşən oğlanın hamısı boşladı, ev məcbur göndərdilər evə. Turan İbrahimi kimi anormalda qoydular oradakı boyunda alınmışsa, parvatsına oyunu heylə qururlar. Elxan Ağazadə də, Meyman Üstüyev də hamısı döyüş təminatının tapışlığı icrası ilə məşğuldurlar orada. O xidməti geçir. Və bizim efirdə əsən vətənlər, hamımız eşitmişsiniz də, uşaqlar zənətəmində izahat veriblər ki, bizi məhz səngərdən gəldilər, dedilək silahı qoyun yerə, yığdılar maşına birbaşa ön cəhbədən səngərdəni posta yığıb aparıblar. Adam o posta neyini idi? Aşıq oynuyordu, qumar oynuyordu. Adam döyüş təminatının tapışıqından, döyüş təminatının mühafizə növündə orada xidmət eləyir. Qurban bəy. Yolda it yedi, canavar yedi, hikmət yedi, maiz maqla yedi, zahşi yedi, fərq eləməz. Bu adam şəhiddir. Bunun qanun deyir, bunu mən demirəm. Amma onu ki, şəhid vermirlər ki, dostlar, bütün bu baş verən cinayətlərin başında duran İlham Əliyev özüdür. Hamısı İlham Əliyevin ağzından çıxan söz gördürlər. Bir kəmə desə ki, verin, hamı şəhid, sadıq, bərpə elədi, yaşasın prezident, başlayacaq yaltaqlanmağa. Bu günə qədər İlham Əliyev ağzını açıb, bu boyda cinayətdən bir şey danışmır. Niyə? Dili başqa yerindədir axı, üzr istəyirəm hamınızdan. Dili İlham Əliyevin başqa yerindədir. Çünki qorxur, it kimi qorxur Xanlar Vəliyevindən, başqalarından. Bu adam onlarla bərabər alır, yeyi dağıdırlar, bir yeri dağıdırlar, ordunu bir yeri dağıb sökürlər. Orduya ayrılan bunları arvatı kişini bir də yeyirlər, onun gün danışa bilmir. Amma qanun danışır axı. Qanun danışır, qanun deyir. Kim şəhid statusunda ala bilər? Səbəb əsasında da qanunda var. O cümlədə də Elçin Quliyevin, Validə xanımın, oğlunun şəhid statusunda alınması üçün, eləcə də Rəvanə xanımın həyat yoldaşının, Xavərin həyat yoldaşının, hamısı öldürülənin hamısının. O cümlədən də Salih Qafarovun. Şəhət sütası verilməsi üçün tam hüquqəsəs var. Amma vermirlər. Amma müharibə özü görməmişdir nə qədər adamlar şəhət sütası veriblər. Milli qəhrəman var, müharibə özü görməyib. Orduda gelib eşqbazlıqla məşğul olub, əxlaqsızlıqla məşğul olub orduda. Əxlaqsızlıq elədiyi zaman ölüb şəhət sütası veriblər. Amma kişilərə, döyüşlənlərə sütası vermirlər. Azərbaycan bu vəziyyətdədir. Qurban bəy, ön cəhədə iki qat maaş alırlar. Bütün o uşağın hamısı ön cəhədə. Siz dediyiniz üçün biləcəri və digər şəhərlərdə olanlar bir qat maaş alırdı. Amma ön cəhədə iki qat maaş alırlar. Üstə gəl, bronjilet geyinirlər. Mayda yemək maşını sürürdü. Bronjiletdən o qədər deyilə bir vidranı təpəmizə tökürlər. Məcburən güllə keçməsin deyə. Bu ön cəhə döyülsə, döyüş donası döyülsə, niyə güllə dəyirdin? Təkcə bizim kətdə 8 dənə mülkü şəhid var. Həyatında vurub öldürüblər, yolda vurub öldürüb ermənilər. Mülkü şəhidlərə şəhid statusu verilir, Qurban bəy. Mülkü şəhid statusu. Amma iki qat döyüş təminatı tapışırığı yerinə yetirən, o zulmü çəkən oğullara və zulmlə öldürən oğullara hələ şəhid statusu verilmir. Bizdə həmin o mülkü şəhiddə biri mənim qaynım oğlu. Erməni basıdığı atı malını otarırdı, atı çatdı, əyəqcə evimizin üst tərəfində. Düşdü miniyə 25 il ondan qabaq bastırılmış miniyə. Mülkü şəhiddir. Bu adam erməninin bastırdığı miniyə düşdü də və yaxud da ki, kənddə digərləri. Və nətər oldu ki, sən döyüş təminatı tapışırıq yerinə yetirir. O bronjilet geyinirdi, elə vaxtda olurdu ki, Qurban bəy, bir cövünə çörəyirsək, o qədər tər su axıdı, bronjileti çıxada deyir ki, elə bir vedralarına başına su tökürdülər. O bronjileti niyə geyinir deyir ki? Burada bizim bir tamaşasımız yazır ki, mənim əmim deyir, Əmin deyə çəkətdə öldürülüb 95-ci ildə. Şəhidli statusu verilmədi. Qaraş Bəbirov. Qaraş bəy, qardaşım, siz əminizə deyin ki, yoldaşına, onun varislərinə, verisdə məhkəməyə ölüm faktı, çəkətdə öldürülməsi faktı məhkəmə ilə təsdiqləsinlər, şəhid statusu verilməsində tələb edin, verilməlidirlər. Oldu. Qurban bəy, bu söz deyib, mən çıxacam,
Efirdən də siz davam edərsiniz, baxacam. Qurban bəy, təsəvvür eləyin də, görün nə vəziyyətdir. Həm balamızı aparıb öldürüblər, həm işgəncəyə öldürüblər, həm şəhidi bu dövlətdə vətəndaşıyam mən. Mən harsa xaricdən zaten gəlməmişəm. Dövlət nə gündədir? Nə, hansı vəziyyətə gətirdi? Kim gətirib çıxardı bunu bu vəziyyətə? Adam danışanda da irigənir səni, istəmir səni, davasını elə döyəsi olsan da, yəni gedirəm dalıcan oğlumu, belə deyim, mən bir ana kimi, bu mənim hələ ana bir misyandır, bir ana kimi oğlumun ruhu şad olsun deyə nə azımsı ölümünə belə bu yola çıxmışam və davam eləyəcəm. Onun ruhu şad olsun deyə. Mənim analıq borcumdur bu. Qalan o ümumi başqa şeydir. Amma bu mənim analıq borcumdur. Təsəvvür edirsiniz, Qurban bəy, ölkənin hansı bir vəziyyətə, hansı bir sahəsi, nədən danışmaq olar? Nədən danışmaq olar ki, məsəl üçün deyirəm, adi gedirsən, bir dənə məsəl üçün gedir, deyir ki, bir ana var da ağladı ki, gedirəm deyir, mən oxumuşam da bu, sən gedirəm deyirlər ki, yox, sənin yaşın çoxdur, səni işə qəbul edə bilmərik. Gəlirəm pensiya vermək, deyirlər, yaşın azdır. Burada işə qəbul eləmirlər ki, sən qocasan. Burada pensiya vermirlər ki, sən cavansan. Mən deyir, xəstə adamam, mənə yaşayım. Məqsəd Azərbaycanı boşaltmaqdır. Milləti yaşırlar. Bura tıxanı da daşı ilə bürür də. Millət onun başa çıxanlar belə davam edəcək. Bəli, Qurban bəy, bizdən üzr istəmək əvəzinə. Bizim yaramıza bir azca da olsun, mən bu dövlətin vətəndaşıyam, mərhəm sürməyə vəzində 7 ildir, bu ayın 28 tamam olur, 7 ildir bizim balalarımız ölüb, biz də özümüz də bu çöldə işgəncə olunur. Heç görür utanmır mı İlham Əliyev? Heç Mehriban xanım utanmır mı görə? Ayıb görür, biz şəhid anasını bu çöldə niyə salmışsınız? Mənim 3 baladan bir salamatı buydu. 2 balamı mənim dövlət dediyim, dövlətin başı siz aldıq özəlim. Mənim bir dənə arxam dayalım olan balam almışsınız. Yerdə qalan oğlumu, Qurban bəy, sən ay maciə Allah'a hamd olsun getmişik. Deməli, cəmis 600 manata başa gəlir ki, o körpənin maciəsi ilə uşağın maciəsi. Mən işləmirəm. Bax, indiyə ki, bu 3 ildə Allah hamur hər kəsin köməyi olsun. Allah elətirən bir əmin əvəzini versin. Gizlətmirəm, bu xalq dolandırdı. Deməli, siz bir dənə qalan oğlum da, mənim nə şəhidi statusu yoxdur, ondan istifadə edəsən, nə pensiya almıram. Mənim idi bu ay, Ayşəyə görə 5 il qabağa çəkilməli idi. Bunların yaşı qaldırdılar 65-ə, onu da almıram. Mən bir yerdən bu dövlət nə verir, belə dövlət deyirəm, xalqım nə ödəyirsə, yəni qabaq yenə bilirsiniz, kənd həyatı idi, Qurban bəy, əlimizə kənddə biz yaşadığımız yerdə maaş almasan da dolanmaq mümkün idi oradan. Bəs indi mənim qalan bir xəstə balamı, o bir xəstə uşağı maaş eləyini saxlamaq, əlimdən verə bilmərəm ki, yerdə bu necə olacaq? Yaxşı, mən kim idim onda? Mən bu 30-40 ili nəyə üçün çalışdım? Mən bu həyatı niyə yaşadım? Mən bir nəvəmi müalicə etdirə bilməyəcəmsə, bir oğlumu müalicə etdirə bilməyəcəmsə, mənim hüququm bərpa olmayacaq. Siz mənim nətən siz bir dövlətin prezidenti, bir dövlətin vitse prezidenti və digərləri olsun bu ailə. Siz bir şəhid anasını bu çölərə niyə salmışsınız? Niyə bizim ürəyimizə mərhəm olacaq? Üzr istəmək əvəzinə, səhv eləyiblər, bu filan kəsib, ay bu tutduq, içəri qoyduq. Hə, ana, məsəl üçün deyirəm, sizə də yatan oğulları çıxartırız. Ad çox, məsəl üçün deyirəm. Kompensasiya verdiyiniz ki, yaxşı, haqsız yerə sizin hüquqlarınızı biz barbat eləmişik, sizi bugünə qoymuşuq. İndi bərpa eləyirik də, yəni əvəzini ödəyirik. Bilməyətə tutaq ki, olur, indi eləyirik əvəz. Bəs bu şəhid elədiklərinin nə övladlarına, nə analarına, nə heç bir addım belə atılmır. Səbəb nədir? Bir üzr istəyən yox. Bir dənəsi çağırıb deyən yoxdur ki, sənin balanın məsəl üçün, ay, sən bu dövlətin vətim, sən borcumdur mənim. Sənin hüquqlarımı qorumaq mənim borcumdur. Bəs indi mən buradan sual verirəm. Mənim hüquqlarımı kim qorumalı? Bəlkə heç bu xalq da çıxa bilmədi. Heç çıxmamışdım. Elə ordaca da mənim o iki balam belə getdi. Qalan bir xəstə uşağımda o da bu xalq mühakimə eləmədi. Tutaq ki, heç mən onu müalicə etdirəmədi. Bu da getdi. Siz neyiniyirsiniz sən? Siz kimə qulluq eləyirsiniz? Siz hansı vətəndaşların prezidentisiniz? Vitse prezidentisiniz? Hansı qanunlara? Bax, qanunumuzu çıxartdı Qurban bəy qoydu oraya. Çox qanun əsas. Bəs bu 7 ildir mənim niyə çöllərə salmışsınız? Bir açıqlaması var mı bunun? Qurban bəy, nətər olur, onu hamı sual verir. İndi vəziyyət elədi ki, heç kəs da susmur, hamı danışır. Yumurtadan danışa bilirsən, futboldan danışa bilirsən, bu boyda tərtər faciəsən, demirsən ki, maşın, deməli Qurban bəy, biz Bakıya gedib uşaqların həkim aparanda dedilər ki, prezident keçir. 30 metr arasında maşınları döndərdilər qırağa.
bir 30 deyəsən 32-yə qədər saydılar. 200 şeyləm nə tər keçirsə, sənin bu xalq, məsələn, məni kim sorunca nə qarası deyirsən, mən nətər sənin qarşına çıxıb, valla asfalta yapışdırarsan, imkan verirlər. Sən bilmirsən, o özü bilir, axı xalqı elə düşməncə edirdi ki, o hamıdan qorxur. İç kimi qorxur, o bil ki, xalq buradan intiqam alacaq. İlk fürsətdə qisas alınacaq onlar. Onun pis eləmədiyi tayfa yoxdur ki, Azərbaycanda. Hamı pis eləyir. Hamı pis eləyir, eləməli. Ona görə özü gözəl bilir ki, o qorunmalıdır. Deməli, bütün polislər yol boyu düzəcək, haranın nə polisi var, tökəcəklər yolu 15-20 metrdən. Qurban bəy, adamın deyəsən ki, o uşaq vardı, xəstəli bir ana vardı, bir də bərdədən gəlib keçirdi. Yalvarır ki, mən həkimə getməliyəm, mənim balam heç kəs keçə bilməz. Elə bir vəziyyət alır ki, polislər. Bir ana bir qucağında körpəyə o tərəfə keçsə nə olar ki, onun gəlməyinə 1-2 saat var. Xeyr olmaz, hər yan boşaldırır, magazinlər, heç kəs yoxdur. Yaxşı, indi gəlib keçəndə demir ki, hanı bu bərdədən keçirəm, burada bir adam yoxdur, bir maşın yoxdur, heç kəs yoxdur. Boşdur hər yan. Boşaltmışsan da yoxdur da. Heç kəs yoxdur. Sən bircə şey ya, bizi dinləyir, hər kəs də dinləyir, hər kəs də baxır. Sizin bir dənənizin, qurban bəy, nə sərəncamda verirlərsə hamısı, deməli, bir söz deyim, İlham Əliyev bütün sahələri sərəncamı İlham Əliyevin adinə bax. İlham Əliyev, 10 dənə İlham Əliyev olası olsa var, bütün onun hamısını nəzarət edə bilməz, hamısını sərəncam verə bilməz. Amma hansı nə sərəncam verirsə, hamısını İlham Əliyevin adinə verir. İlham Əliyev sərəncamı ilə filan yerdən 100 hektar torpaq aldı, filan yerə verildi. 10 hektar torpaq aldı, filan hamısı İlham Əliyevin sərəncamı ilə verir. Elə biz neyiniyək ki? Hamısı biz neyiniyək ki? Elə büyük bir şeyin şahid oldu. Biz neyiniyək ki? Qanunda belə göstərir, belə yazılır. Qutardı. Ged evini sök, çıx oradan. İlham Əliyev dədəsini boşlara kimi idarə edir. Oldu. Oldu. Bu bizim qismət kişi də nəsə demək istəyir. Qurban müəllim. İndi hamısı qalın üzərindədir. Sənə düzərindədir. O çağırlarımın hamısını aldım hər bir şeydən, hər bir şeydən verdim. Bir xeyir olmadı. Amma qurban müəllim. Bizim mənim qonşumda da var idi, döyüş bölgəsində o maşından yıxıldı, 2007-2008-ci yaradarındadır. Ona da şəhətliyi vermədilər. Onu da həmin qaydada, siz deyən qaydada onu gətlər, dəfin elədilər. Siz danışırsınız, deyin, döyüş bölgəsində yıxıldı. O uşağa şəhətliyi vermədilər. O Azərbaycanda bu dəqiqə hər şahıl gəldilər. Azərbaycanda bu dəqiqə qanun yoxdur, qayda yoxdur. Azərbaycan bu dəqiqə yəlsizdir. Kömək istəyirdi biz cəmaatdan, Avropa Şurasından. Yazıqdı bu cəmaat, bunlar qarşılar bu cəmaat. Vallahi əskərlikdə həmisi deyən başında yıxıldı uçaq döyüş bölgəsində oldu ola. Ona şəhidlik vermədi, o adam patladı öldü. Ona şəhidlik vermədilər. Döyüş bölgəsində, halbuki dedilər ki, maşından yıxıldı. Yəni Azərbaycanda bu qanun yoxdur, bu adalet yoxdur. Siz deyəni mən hər yerə vermişəm, hər yerə demişəm. Amma nə xeyri var? O qızların bütün hamısını mənə ərzələrin, araçların hamısını topladım, verdi. Qanun yoxdur Azərbaycanda, baxan yoxdur. Bütün işgəncələr, bütün şeylər burada Azərbaycandadır. Bütün bizim balları qırmaq üçün, əziyyət vermək üçün Azərbaycanda. Vallahi yoxdur Azərbaycanda bütün qanun. O adamın ürəyi partladı, öldü. Haqsız yerə oğlunu öldürdü, iki övladı ilə təhkir etdilər sana. Əgər sən bir yarı bir keçsən, bir eləsin. Necə bunu atıb? Qismət ki, siz oğlunuzun o ölümü ilə bağlı aparan cinayət işi var ha? Bəli. O cinayət işinin gedin, o yekun qərarını alın müstəntiqdən. Məhkəmə nəzarəti qaydasında məhkəməyə şikayət edin. O qərarı ləğv etdirin, tələb edin, təzədən istintaq başlasın. Sizin oğlunuzun işgəncəyə öldürülməsi video faktla göz qabağındadır. Heç kəs onu inkar edə bilməz. Nə olsun, ey adalet? Müharibə başlayanda 27 sentyabrda. O ora yerləşdirmə daha Asad da yoxdur, siyahı da yoxdur. Heç bir nə tər qoyurlar, gecəliyində də tər götürürlər, yoxdur. Mən məktubu indi müraciət elədim, fakt çubuqdan da verəcəm. Yəni, yoxdur, ya, Abbas Səhədən də xəstəxanı gecə uşaq olubdur. Mən həkimi danışdırdım, həkim də dedi ki, biz görmüşük uşağı. Amma bizə əmam vermədilər, ya açatı almadılar, gecəliyi ilə çağı yox elədilər. Belə adalet olar, belə adalet olubdur. Başa düşünmədim. Qeydiyyət alınmıyıb xəstəxanada? Necə? Qeydiyyət alınmıyıb xəstəxanada, Abbas Səhətdə, Gəncədə? Xeyr, qeydiyyət alınmıyıbdır.
Dövlət deyən ki, yəni bəlkə siyahada orada olubdur. Qeydə alınmıyırdı. Oradan da gələ göndərdi koronavirusa. Deyirəm ki, elə deyir ki, yox. Bəs bu bizə imkan vermədən, aman vermədən bizim əlimizdən alıb uşaq öz bildikləri ki, məhəbbi prokurorluq uşağı götdə apardı. Oldu. Qismət ki, sizin uşağın işinə bağlı ayrıca biz məşğul olacağıq. İndi İlham Aslan oğlu ilə də əlaqə saxlayın. O da müəyyən sənədlər əldə edəyək. Ayrıca bu işin təqiqatını aparmalıyıq inşallah. Əgər başqa söz yoxsa icazə verin, biz Abid bəy ilə söhbəti davam edəyək. Oldu mu? Mən minnətdaram hər birinizdə. Vaidə xanım, səbirli olun. Bu divar axır başı o çırılı deyildi kim qutaracaq. Narahat olmayın. Məhkəmənin bir sonu gələcək, bu rejimin sonu gələcək. Elçin də stat sonra da başqalarda darıxmayın. Hələlik təşəkkür edirəm mən hər ikinizə. Çox sağ olun. Allah sizə səbir versin valideyn kimi. Mən nə deyim sizə? Gözüm biraz. Sağ olun. Sağ olun.